Oğuz rayonunda meşə massivlərində ağacların qanunsuz olaraq kəsilməsi, yaşıllıq sahələrinin məhv edilməsi ilə məşğul olan daha bir dəstənin üzvləri saxlanılıb. Əməliyyat Daxili İşlər Nazirliyinin əməkdaşları və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin birgə əməliyyat nəticəsində həyata keçirilib. Dəstə üzvləri olan Oğuz rayon sakinləri Elçən Hüseynov və Ehtibar Muxtarov tərəfindən qanunsuz olaraq kəsilmiş ağaclar, onların oduncaqlarının yeri və digər ləvazimatlar maddi sübut kimi Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən aşkar olunaraq götürülüb. Ekspertlərə ilə məlum olub ki, bu şəxslər qanunla qorunan meşə sahələrinə külli miqdarda maddi ziyan vurublar. Həmçinin araşdırma zamanı dəstə üzvləri tərəfindən ağacların yaş halda kəsildiyi məlum olub. Həmin şəxslər əməliyyat nəticəsində saxlanılaraq baş idarəyə gətirilib. 29 ədəd fıstıq ağacını kəsərək özümə məxsus motopillədən həmkətlim Ehtibar köməkli idi. Məqsədim də kəsib saç deyil. Meşəyə getdik, Filfili kəndə meşəyə getdik, ağac kəsdik. Elşən özünə məxsus durubana, matapilana 29 dənə ağaç kəsdi, bu işlə mənə kömək eləmiş. Qeyd olunan faktlarla bağlı dəstə üzvləri barəsində Baş İdarənin İstintaq və Təhqiqat İdarəsində cinayət işi başlanılıb. Hazırda cinayət işi üzrə bütün halların tam, hərtərəfli araşdırılması, eləcə də dəstənin digər üzvlərinin saxlanılması istiqamətində zəruri əməliyyat istintaq tədbirləri davam etdirilir.